Xanımlar, belə bir patchlər göstərmək istəyirəm. Slim patchi для силуэта, yəni yaxşı bir siluet üçün olan bir patchdir. Baxın, fiqura üçün. İçində 40 dənədir. Baxın, ətraflı belə məlumat çəkirəm. Dərini dartır, dəridə olan suyu, toksinləri köməkliklə, rahatçılıqla çıxartmağa kömək edir və baxın necə istifadə eləmək lazımdır. Deməli 6-8 saat bu patchləri bədəndə saxlamaq lazımdır. Kodunu göstərirəm: 910 594 və bir də ətraflı, baxın, videonu dayandırıb baxa bilərsiniz, oxuya bilərsiniz. Deməli içində 40 dənə patchidir. Baxın, onun hamısını çəkmişəm. Balaca razmer bu qollar nahiyəsi, qarın nahiyəsi, ayaqların böyrü. Baxın, görün nə qədərdir. Deməli 40 dənə, bax, saya bilərsiniz. Bu mənim özümündür. Mən istifadə edirəm. Çox qəşəng effektini görürəm. Arıqlamaq üçün bir köməkçi, bir vasitədir. Bu o demək deyil ki, bunları yapışdırıb hər şey yemək olur. Kim diyetdədir, onlar üçün daha rahat istifadə etməkdir ki, metabolizmanı daha da yaxşı sürətlə işlədir və arıqlama prosesinə bir köməklik olan vasitədir. Baxın, patchləri belə bir patchlərdir. Bu tərəfini bədənimizə yapışdırırıq və çox qəşəng nəticə mən gördüm. Yəni mənim taliyam da ideal deyil idi bu məhsuldan sonra. Mən hətta Faberlic-in kremlərini də istifadə edirəm. Ancaq bu məhsul dərhal da, yəni tez kim istəyirsə, yay fəslidir. Taliyasında, ayaqların böyürlərində sallama, qollarda sallamanı aradan qaldıran bir məhsuldur. Mütləq istifadə edin, xanımlar. Özünüzü çox istəyin. Həmişə arıq olun, gözəl olun paltarlarda. Paltar geyinəndə bir qəşəng bir lady görsənin. Ona görə mütləq hər bir vasitədən, əsas da ziyansız bir vasitədən istifadə etmək lazımdır. Siz də özünüz bilirsiniz ki, Faberlicdə ziyanlı vasitələr yoxdur. Mütləq zakaz edin və ya kim istəyir endirimlə bu məhsulu almaq, səhifədə nömrə var. Zakaz edə bilərsiniz.